Rusiya Fövqəladə Hallar Nazirliyinin pirotexnikləri Ağdamın minalardan təmizlənməsini həyata keçirəcək. Xilasedicilərlə birlikdə Rusiya Fövqəladə Hallar Nazirliyinin İL-76 təyyarəsi Dağlıq Qarabağdakı ərazilərin minalardan təmizlənməsini yerinə yetirmək üçün Azərbaycan Respublikasına uçub. Qrupa Rusiya Fövqəladə Hallar Nazirliyinin lider mərkəzi və Naginsk Xilasetmə Mərkəzinin 20 pirotexniki daxildir. Onlarla birlikdə robotlarla işləyən 3 kompleks də göndərilib. Pirotexnikləri gətirən təyyarə artıq Gəncəyə çatıb və hava limanına eniş edib. Fövqəladə Hallar Nazirinin müavini general-leytenant Raqim Lətifov jurnalistlərə açıqlamasında deyib ki, həmin əməkdaşlar Fövqəladə Hallar Nazirliyinin Ağdamın Quzanlı qəsəbəsində yerləşən Qarabağ regional mərkəzinə yerləşəcəklər. Sabahdan etibarən Rusiya Federasiyasının mülki müdafiə, fövqəladə hallar və təbii fəlakətlərin nəticələrinin aradan qaldırılması üzrə Nazirliyin əməkdaşları ilkin olaraq Ağdam rayonu ərazisində ayrılmış 100 hektar ərazinin mina və partlamamış hərbi sursatlardan təmizlənməsi əməliyyatlarına başlayacaqlar.